Zaqatalada ər arvadını bıçaqlayıb. Hadisə Zaqatala şəhərində fəaliyyət göstərən kafelərdən birində baş verib. Kafedə işləyən Zaqatala şəhər sakini 48 yaşlı Rəşid Hüseynov, hələlik istintaqa məlum olmayan səbəbdən kafedə işləyən həyat yoldaşı 42 yaşlı Kəmalə Hüseynovaya bir neçə bıçaq zərbəsi vurub. Xəsarət alan Kəmalə Hüseynova Zaqatala Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb. Hadisəni törətməkdə şübhəli sayılan Rəşid Hüseynov polis tərəfindən saxlanılıb. Faktla bağlı Zaqatala rayon polis şöbəsində araşdırma aparılır. Xəstənin sağ qabırğa altı nahiyəsində, süd vəz nahiyəsində və arxa kürək nahiyəsində bıçaq yaraları aşkar olundu. Müayinə zamanı bıçaq yaralarının daxilə keçmədiyi müəyyən olundu. Xəstəyə ilk yardım olaraq reanimasiya şöbəsinə yerləşdirildi.